Bugün Bakı Apellyasiya Məhkəməsində hakim Əfratın Qasımovun sədrliyindən Orxan Baxışlının barəsində seçilmiş 4 ay həbs qət imkan tədbiri seçilməsi barəsində qərardan apellyasiya şikayətimizə baxıldı və apellyasiya şikayətimiz təmin olunmadı, qərar dəyişdirilmədən saxlanıldı və Orxan Baxışlı da bildirdi ki, bizim mövqeyimiz ondan ibarət ki, biz onun barəsindəki həbsin ev tutsaqlığı və ya girovla əvəz olunması barədə vəsadət qaldıraq. Növbəti həftə bu barədə vəsadətlə Yasama rayon məhkəməsinə müraciət edəcək. Bildirdi ki, döyülmə halı olmayıb, bu səhhəti normaldır. Özü nə dedir Orxan məhkəməsində? Apellyasiya şikayətin dəlillərini müdafiə etdiyini bildirdi və barəsindəki həbsin ləğv edilməsini xahiş edədi. Mövqeyi ondan ibarət ki, o ümumiyyətlə siqaret çəkən deyil, heç vaxt narkotik vasitə görməyibdir və bildirdi ki, narkotik vasitəni onun cibinə polislərin yerləşdirdiyini ehtimal edir.